Tələsirdim, görmədim, fikirli idim, yuxulu idim. İnzibati xəta və yol qəzaları zamanı sürücülərin, piyadaların və digər hərəkət iştirakçılarının hadisəni izah edərkən işlətdiyi ifadələrdir. Amma bu ifadələr alınan həyatları geri qaytarırmı? Yeni ilin ilk 3 günündə baş verən ağır yol nəqliyyat hadisələrinin səbəbi ilə bağlı Zeynəb Rövşənqızı araşdırma aparıb. Böyük ümidlərlə gözlədiyimiz 2023-cü ilin artıq 3-cü gününü yaşayırıq. Təəssüf ki, təzə ilin hər gününə yol nəqliyyat qəzaları ilə bağlı xəbərlərlə başladıq. Yaranan vəziyyət belə bir sual doğurur. Bayram günlərində hər birimizi məyus edən, ən acınacaqlısı isə ölümlə nəticələnən yol nəqliyyat qəzalarının artmasının səbəbi nədir? 29 dekabr 2022-ci il tarixində həmkarım Könül Ərşadlı ötən il baş verən yol nəqliyyat qəzaları və onların fəsadları ilə bağlı araşdırma aparmışdı. Həmin sujetin amalı yeni ildə belə xoşa gəlməz halların azalması və insanları daha diqqətli olmağa çağırmaq idi. Mütəmadi olaraq efirimizdə yer verdiyimiz maarifləndirici məlumatların, həmçinin ekspert rəyləri və Bakı Şəhər Baş Dövlət Yol Polis İdarəsinin əməkdaşları tərəfindən vaxtaşırı edilən müraciətlərin qulaq ardı edilməsi olduqca acınacaqlı nəticələrə gətirib çıxarır. Son 3 gün ərzində baş verən, əksəriyyəti can itkisi ilə nəticələnən avtoqəzalar insanlar arasında narahatlıq və qorxuya səbəb olur. 2023-cü ilin ilk günü Nizami rayonunda Şəfa stadionu yaxınlığında Mercedes markalı avtomobilin manevr qaydalarını pozması və yolun qarşı tərəfi ilə hərəkət edən Toyota Prius markalı avtomobilin üzərinə düşməsi nəticəsində 5 nəfər həyatını itirdi. Həmçinin həmin tarixdə Bakı, Cəlilabad, Goranboy və Kürdəmirdə yol qəzaları baş verdi ki, onların əksəriyyəti piyadaların vurulması ilə nəticələndi. 2 yanvar tarixində isə adını çəkdiyimiz bölgələrin sırasına Sumqayıt, İsmayıllı, Şəmkir, Ağcabədi, Gəncə, Qax və Sabirabad da qoşuldu. Təəssüf ki, təzə ilin ikinci günü baş tutan qəzalardan paytaxtımız da öz nəsibini aldı. Həmin gün Badamdar qəsəbəsi ərazisində avtobus tərəfindən piyadanın vurulması və Neftçilər prospektində 2 avtomobilin toqquşması faktı qeydə alındı. 3 yanvar tarixində Qaradağ rayonu Qobustan qəsəbəsində yanacaq daşıyan KAMAZ markalı avtomobil bir neçə hissəyə parçalanıb və alov alıb. Burnun oduna yaş yanar ifadəsi elə bu məqamda yerinə düşər. Belə ki, həmin vaxt yol hərəkəti iştirakçısı olan Opel markalı nəqliyyat vasitəsi tamamilə yanaraq kül olub. Həmin maşının sürücüsü xoşbəxtlikdən sağ qalsa da, KAMAZ markalı avtomobili idarə edən sürücü yerindəcə yanaraq faciəvi şəkildə ölüb. Son 3 gün ərzində baş verənlər çoxlarının bayramını yasa döndərdi. Bir çoxları mənzil başına çatmağa can atarkən canından oldu. Cəmiyyətin qanayan yarası olan avtoqəzaların meydana gəlmə səbəbləri ilə bağlı yol hərəkəti qaydaları üzrə ekspert Elməddin Muradlı bildirdi ki, burada əsas faktor qəza şəraitini yaradan amillərdir. Avtomobilin nasaz vəziyyətdə olması, təhlükəsizlik kəmərlərindən istifadə etməmək, sükan arxasına sərxoş və yaxud da narkotik maddələrin təsiri altında əyləşmək həmin amillərdən bir neçəsidir. O piyadaların qəza qurbanına çevrilməsinə isə yol nişanlarına məhəl qoymama, yolun hərəkət hissələrinin işıqlandırılmaması və başqa faktorları əsas göstərdi. Amma ilk öncə sürət həddinin aşılmasıdır, təhlükəli manevrlərin edilməsidir. Sürücünün və sərnişinlərin sükan arxasında, avtomobilin salonunda olarkən təhlükəsizlik qaydalarına əməl etməməsi, yəni təhlükəsizlik kəmərindən istifadə olunmaması, avtomobilin texniki vəziyyəti burada əsas şərtlərdən biridir. Görünür, avtomobil yüksək sürətlə idarə olunub, riskli manevrlər edilib. Çünki avtomobil yəni, elə bir mexanikadır, elə bir qurğudur ki, durduq yerdə aşa bilməz. Sərt manevrlər edilməsə, aşma ehtimalı sıfıra bərabərdir. Digər tərəfdən piyada vurma hadisələri yenə bizi narahat edir. Burada da piyadaların keçidlərdən istifadə etməməsi, məsuliyyətsizlik etməsi, yüksək sürətlə yaxınlaşan, hərəkət edən avtomobillərin qarşısına qəflətən çıxması burada öz sözünü deyil. Əsas səbəblərdən biri məhz işıqlandırmanın olmamasıdır. Piyada fikir düşünür ki, avtomobil onu görür, yəni yaxınlaşan avtomobilin sürücüsü onu görür. Sürücü də onu ümumiyyətlə görmür. Yalnız hadisə baş verəndə hiss edir ki, nəyəsə toxundu. Elməddin Muradlı həmçinin iş günlərinin başlamasına görə paytaxta qayıdan sakinlərin və yaşadıqları bölgələrə geri dönən qonaqların təmkinli davranaraq müxtəlif saatlarda yola çıxmasını məsləhət gördü. Bu həm yollarda sıxlığın, həm də qəzaların azalmasına zəmin yaradacaq. Artan nəqliyyat hadisələri ilə bağlı Daxili İşlər Nazirliyinin Baş Dövlət Yol Polis İdarəsinin rəsmisi Polis Polkovnik Leytinantı Mübariz Ağayev bildirdi ki, baş verən qəzaların əksəriyyəti məsuliyyətsizlikdən meydana gəlir.
Ölkəmizdə nəqliyyat parkının sayı artmaqdadır. Eyni zamanda bayram günlərinlə əlaqədar olaraq əhalinin xüsusən də sərnişin və yükdaşıma fəaliyyəti göstərən fiziki və hüquqi şəxslərin fəaliyyətində bir dinamiklik, bir artım müşahidə olunur. Bu da təbiidir, başa düşüləndir. Çünki bu iqtisadi bir dövriyyədir, insanların müəyyən mal və əşyaların daşınması, sifarişlərin yerinə yetirilməsi prosesi intensivləşir, bu bayram ərəfəsidir. Amma bəzən bu hadisələrin baş verməsinin müəyyən obyektiv səbəbləri də ortaya çıxır ki, bu da sürücü məsuliyyətidir. Eyni zamanda bu sahədə tənzimləyən fiziki və hüquqi şəxslərin məsələyə biganə yanaşmasını, baxın, əgər bir yük daşıyan, yük avtomobili, yük daşıma fəaliyyəti göstərən bir şəxs, bir şirkət və yaxud da onun təmsilçisi olan sürücü nəqliyyat vasitəsini yorğun, yuxusuz idarə edirsə və buna heç bir nəzarət olunmursa, yuxuda heç bir iş və istirahat rejiminə əməl olunmursa və gətirib sonunda bax belə acınacaqlı nəticələrə çıxarırsa, bu sözsüz ki, yol verilməzdir. Polis polkovnik leytinantı Mübariz Ağayev əlavə olaraq qeyd etdi ki, Azərbaycan polisi bayram günlərində gücləndirilmiş iş rejimində işləyir və xoşagəlməz halların qarşısını almaq üçün bir sıra qabaqlayıcı tədbirlər görür. Nəzərə alsaq ki, hər birimiz yol hərəkəti iştirakçısıyıq, deməli yollar can bazarına çevrilməsin deyə hər birimiz öz üzərimizə düşəni yerinə yetirməliyik. Necə deyərlər, ehtiyat iqidin yaraşığıdır. Elə edək ki, çatacağımız yer mənzil başı olsun, son mənzil yox.